Amerika Birləşmiş Ştatları Azərbaycan ilə Ermənistan arasında sülhün mümkünlüyünə inanır. Bunu Birləşmiş Ştatlar Dövlət Departamentinin mətbuat katibinin birinci müavini Vedant Patel briefing zaman deyib. O bildirib ki, tərəflər arasında danışıqların gedişi barədə konkret məlumat olmasa da, dövlət katibi və digərləri bu istiqamətdə fəal işləyirlər. Dövlət Departamentinin nümayəndəsi Birləşmiş Ştatların regionda sülhə nail olmaq üçün səyləri dəstəkləməyə davam edəcəyini deyib.